Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün sizə izah edəcəyim test topusu Dövlət İmtahan Mərkəzinin 11-ci siniflər üçün hazırlanmış test topusudur. İzah edəcəyim mövzusu çox hədlər mövzusudur. Çox hədli nədir? Bir hədlərin cəbri cəmi çox hədli adlanır. Çox hədlinin qüvvəti nəyə bərabərdir? Verilmiş çox hədlək bir hədlərin qüvvətlərini tapırıq. Hansı bir hədlinin qüvvəti böyükdürsə, həmən qüvvət çox hədlinin qüvvətinə bərabərdir. Sual 1. 2A kubu vurulsun, 3B çıxılsın, 2AB üstə cansın, A. Çox hədlisi ilə mənfi 3X, Y kvadratı bir hədlisinin qüvvətləri cəmini tapın. Deməli, birinci biz çox hədlinin qüvvətini tapasıyıq, sonra bu bir hədlinin qüvvətini tapasıyıq, alınan cavabları toplayasıyıq. Bunu tapmaq üçün çox hədlini vurub açmalıyıq. Bir hədlinin çox hədliyə vurulması. 2-ni 3-ə vururam. 6, A kubu, B. 2-ni 2-yə vurdum. 4, A üstü 4, B-yə üstə gəlinsin. 2, A üstü 4-ə. Burada oxşar hədd yoxdur. Bir hədlərin ayrı-ayrı qüvvətlərini tapaq. Bir hədlinin qüvvəti dəyişənlərin üstlərinin cəminə bərabərdir. Bu 4, bu 5, bu isə 4. Birinci qüvvət ən böyük olana bərabər 5-ə. İndi isə bu bir hədlinin qüvvətini hesablayaq. Bu 1 dəyişənin üstündə qiymət yoxsa 1-ə bərabərdir. 1 üstə cəl 2 bərabərdir 3. Deyir ki, bu çox hədli ilə bu bir hədlinin qüvvətləri cəmini tapın. 5 üstə cəl 3 bərabərdir 8. Düzgün variant Y variantıdır. Sual 2. İkinci sualımızda belədir. 2x vurulsun, 2y üstə cansın, x, y, çıxılsın, y kubu, üstə cansın, 1. Çox hədlisi ilə 4a kubu, b, bir hədlisinin qüvvətləri cəmini tapın. Yenə vurub açmaq lazımdır uşaqlar. Mənfi 2-ni 2-yə vuranda mənfi 4, x, y, sonra mənfi 2-ni x-ə vuranda mənfi 2, x kvadratı, y, 2 mənfini bir-birinə vuranda müsbət. Üstə cansın 2x, y, çıxılsın 2x. Aha, 2x. İndi burada baxırıq ki, oxşar hədlər var mı? Oxşar hədlər 2x ilə 4x var. Bu edir nə? Mənfi 2x, y, çıxılsın 2x kvadratı, y, çıxılsın 2x. Bizə üstlərini soruşduğuna görə qüvvətlər. Bunun 2, bu çox hədlinin qüvvəti 3. Bu çox hədlinin qüvvəti deyim burada x, y-in kubu. X, y-in kubu. Burada qüvvət nəyə bərabərdir? Bu 1-dir, bu 3-dür. Qüvvət 4-ə bərabərdir. Burada qüvvət 4-ə bərabərdir. Burada isə qüvvət 3 üstə cəl 1, bu da 4-ə bərabərdir. İkisinin cəmi dedikdə 4 üstə cəl 4 bərabərdir 8-ə. Düzgün variantımız B variantı. Misal 3. 2-s vurulsun, S üstə cəlsin 3, çıxılsın 2-s, çıxılsın 1, S üstə cəl 5, çıxılsın 5. İfadəsini sadələşdirin. İfadəni sadələşdirmək üçün birinci vuru başmaq lazımdır. 2S-ni vuran 2S kvadratı üstə cansın 6S çıxılsın. Baxın, mənfin qarşısında mürtəzi olduğuna görə mürtəzi açarkən içərdəki işarələr əksinə dəyişir. 2S-ni S-yə vuranda 2S kvadratı, 2S-ni 5-ə vuranda 10S-yə. Mənfi 1-i vuranda 1S, mənfi 1-i 5-ə vuranda mənfi 5 mürtəzəni bağlayıb çıxılsın 5-ini yazırıq. İndi uşaqlar, burada 2S kvadratı üstə cəl 6S olduğu üçün qalır. Mənfiyə görə mürtəzənin açılmasıdır. Mürtəzə açanda mürtəzənin içindəkilər əksinə olaraq öz işarələrini dəyişdirir. Müsbət 10S çevrildi mənfi 10S-yə. Üstə cəl S oldu, üstə cəl 5 oldu. Çıxılsın 5. Biz bilirik, əks ədədlərin cəmi 0-a bərabərdir. Əks ədədlərin cəmi 0-a bərabər olduğu üçün, əks bir hədlərin də cəmi 0-a bərabərdir. Burada qaldı 6S, 10S, mənfi, 4S.
Mənfi 4 S-nin də üstünə 1 S gələndə mənfi 3 S-yə. Düzgün variantımız B variantıdır. Uşaqlar, 4 də eyni qayda iləndir. 4-ü də həll edim. 2 B 4-ün sualımız 2 B çıxılsın B minus 1 çıxılsın 2 B çıxılsın 1 B üstəcəl 1 çıxılsın 2-yə. Buranı vurub açıram. 2 B-nin kvadratı çıxılsın 2 B-yə. Baxın uşaqlar, burada 2 B minus 1, B plus 1, B kvadratı minus 1-in kvadratının açılışıdır. 1-in kvadratı bilir 2, 1-ə bərabər. B kvadratı çıxılsın 1. Bunun yerinə yazdım. Çıxılsın 2. Bərabərdir. 2 B kvadratının olduğu kimi yazırıq. Çıxılsın 2 B. Bunu vurub açıram. Mənfi 2-ni müsbət B-yə vuranda mənfi 2 B kvadratı. Mənfi 2-ni mənfi 1-ə vuranda üstəcəl 2. Çıxılsın 2. Baxın, burada yenə əks ədədlərin cəmi sıfıra bərabər oldu. 2B kvadrat, 2B kvadrat getdi. Mənfi 2B-yə. Baxın, düzgün variantımız B variantıdır. 5-ci sualımız belədir. 2N üstəcəl 1. 3 olan deyil. 3 ardıcıl tək ədədin cəmini tapın. Deməli, ən böyüdür. Yox, ən kiçiyidir uşaqlar. Ən kiçiyi budur. Biz bir iç ardıcıl ədədlər, ardıcıl tək ədədlər 1-dən 2 iç artır. Ən kiçiyi budursa, 3 dənə dediyinə görə 1, 2, 3 yazıram. İkincisi, 2N üstəcəl, 1-in üstünə 2 gəldim, 3. 2N, 3-ün üstünə 2 gəldim, ax, dedim, üstünə 2 gəlirik, üstəcəl 5. Bunlar 3-ünün cəmini tapırıq. 2N üstəcəl 1, üstəcəl 2-ci ifadəni köçürürəm, 2N üstəcəl 3. Üstəcəlsin 2N üstəcəl 5. Bərabərdir 2N, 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 6N üstəcəlsin 1, 3, 4, 9. Aha, 6N üstəcəlsin 9. Düzgün variantımız Y variantıdır. Növbəti sualımıza baxaq uşaqlar. Növbəti sualımızda eynən onlandı. Sadəcə, deyəsəm, burada ən böyüğünü deyil. 6-cı sualımız. 6-cı sualımız belədir. Ən böyüyü, yenə 1, 2, 3. Ən böyüyü 2N çıxılsın 1. 2N bilmirəm neçədir. Bax, ən böyüyü 2N çıxılsın 1-dir. Burada 2-cini tapanda 2N çıxılsın 1. Bayaqlarım, 2-yi dedikdə 2-yi hiç artırmıyorduk mu? İndi də 2-yi azaldırıq. Çıxılsın 2. Bərabərdir. 2N çıxılsın 3. Deməli, 2-ci dedimiz 2N çıxılsın 3. Üçüncü ədədimiz 2N çıxılsın 3-dən yenə 2 çıxırıq. 2N çıxılsın 5. Deməli, birinci ədədimiz 2N çıxılsın 1, üstəcəl 2N çıxılsın 3, üstəcəl 2N çıxılsın 5-ə. 2N, 2N, 4N, 6N, 6N, mənfi 1, mənfi 3, mənfi 4, bu da 5, mənfi 9. Düzgün variantımız Y variantıdır. Növbəti sualımız belədir. A, B, S çıxılsın B, A-yə. Biz bir bunlar natural ədədlərdir. Bunların açılış qaydasını bilirik. Tərslik, onluq, yüzlükdür. Bu qaydaya görə açaq bunu. 100 A üstəcəl 10 B üstəcəl 1 S çıxılsın 10 B üstəcəl 1 A-yə. Aha, 100A üstəcəl 10B üstəcəl S çıxılsın. Mənfiyə görə yenə mürtəzə açıldı. İçərdəsində işarələrini dəyişir. Çıxılsın A-yə. Baxın uşaqlar, 100A çıxılsın 10-a. 9, deməli, 1 dimaqda 100-dən 1 çıxana çıxacaq da 99A-yə. 10B, 10B. Əks ədədlər olduğuna görə bunların cəmi sıfıra bərabər oldu. 99A üstəcəlinsin S-yə. Düzgün variantımız C variantıdır. 8-ci sualda eyni qayda iləndir. A, S, B çıxılsın S, A-yə. Yenə açırıq. 100 A üstəcəl 10 S üstəcəl B-yə. Çıxılsın, qoyuram, şəxədə birbaşa yazıram. 10
Burada üstte cəlmə var idi. Mənfi cür dəyişirdi. Çıxılsın 1A-ya. Bərabərdir. Yenə 100A-dan 1A çıxdıq. 99A. 10C, 10C getdilər. Üstte cəlinsin B-yə. 99A üstte cəlinsin B. Düzgün variantımız A variantıdır. Növbəti sualımız 9-cu sualdır. Sual belədir. Deyir ki, 2 x kvadratı üstə cəlinsin 5 kubu 11 x kvadratı üstə cəlinsin 6 x üstə cəlinsin 1 üstü 70-ə. Nə deyir bizə? Deyir ki, ifadəsinin çox həddi şəklində yazılışında sərbəst həddi tapın. Bağışlar, burada bilirik ki, vurma işarəsi var. Sərbəst hədd neçədir? 5-dir. Də bunlar açmağa ehtiyac yoxdur. 5-in kubu vurulsun. Burada sərbəst hədd neçədir? 1-dir. 1 üstü 70. Biz bilirik ki, 1 üstündə neçə olsa da yenə 1-ə bərabərdir. 5 üstü 3, 125-ə vurulsun. 1 bərabər 125. Düzgün variantımız D variantıdır. 10-cu sualımızda eynən elədir. 7x kubu üstə gəlinsin 11-in kvadratı vurulsun. 3x üstü 4 üstə gəl 8x üstə gəl 1 üstü 60. Yenə burada sərbəst hədd neçədir? 11. 11-in kvadratı vurulsun. Burada sərbəst hədd neçədir? 1-dir. 1 üstü 60 bərabərdir. 11-in kvadratı 121. Vurulsun 1. Bərabərdir 121-ə. 11-ci sualımıza baxaq. Deyir ki, çox hədinin dərəcəsini tapın. Sual belədir. X üstü 27 çıxılsın 5x kvadratı üstə gəl 12 çıxılsın 5 üstü 4-ə. Sonra vurulsun 4 x çıxılsın 3 üstü 3 vurulsun x kvadratı üstə gəlsin 4-ün kvadratı. Deyir ki, burada çox həddinin dərəcəsini tapın. Biz bilirik ki, çox həddi bir həddin dərəcəsinin ən böyük olanla bərabərdir. Burada ən böyük üstü olan hansıdır? 27. Deməli 27 vurulsun 4. Burada 27 vurulsun 4 aldıq. Sonra bizə nə deyir? Deyir ki, baxım, 27 vurulsun. O biri çox hədinin dərəcəsini tapın. Aha, o biri mötəzdəsi çox hədinin dərəcəsini şey eləyəsdir. X üstü 3-dür. Düzdür. X üstü 3. Baxın, kuba 3 adında. 4x kubu. Vurulsun. Burada x üstü 2-ni çevir. Ne olacaqdır? 4. X üstü 4. Baxın, indi bunlar birlikdə çox hədlərdir. Bunları vuranda, baxın, 27, x üstü 27-ni 4-ə vurulur da, birinci üstlər bir-birinə vurulur. 4-dən 7, 28, 4-dən 8, 10, 108, üstə gəlinsin. Burada dərəcə neçədir? 3, üstə gəlinsin. Bunun çox hədinin dərəcəsi neçədir? 4, bərabərdir 115. Düzgün variant D variantıdır. Uşaqlar, 11-də eyni qayda ilə də yenə üstdən böyük olan 27-dir. 27-dən 4-ə vururuq. Sonra burada x kubudur. Burada da x üstü 4-dür. Alınan cavablar topluyuq. 4 üstə gəl 3, üstə gəlsin 108. Eyni cavabdır. 12-ci sualımız belədir. Ən kiçiyi, deməli 1, 2, 3. 2-in çıxılsın 1. Ən kiçiyi belə olan 3 harca təcədən cəminin 3-ə bölünməsinin. Ən kiçiyi budursa, deməli yazırıq. Üstünə neçə cəlmək lazımdır? 2-2. Onda edəsidir nə? İçin üstə cəl 1. Üçüncü deməli, için üstə cəl 1 idi, düzdür. Üstünə cəlir 2. İçin üstə cəlinsin 3. İndi bunların 3-ünün cəminin 3-ə bölünməsi. 2-n çıxılsın 1, üstə gəl 2-n üstə gəl 1, üstə gəl 2-n üstə gəlinsin 3. Bölünsün 3.
Surəti sadələşdirək uşaqlar. Buradan yazıram. 2n, 2n, 4n, 6n. Mənfi 1, müsbət 1 islah oldu bunlar. Üstəcəl 3, bölünsün 3. Buradan surətdən 2 orta vurub çıxarda bilərəm, çıxardırım. 3-ü çıxardan da qalası nə? 2n üstəcəl 1, məxrəsdə də 3. 3-lər getdilər, ixtisar oldu. 2n üstəcəl 1, bizim cavabımız bu qaldı. 2n üstəcəl 1. 2n üstəcəl 1, düzgün variant, y variantıdır. Onun üçüncü suala baxaq uşaqlar. A parametrinin hansı qiymətində x kvadratı çıxılsın 2x üstəcəl 5. Aha, yazaq. 13 x kvadratı çıxılsın 2x üstəcəl 5. Aha, mürtəzidə 2x üstəcəlinsin a-yı. A parametrinin hansı qiymətində çox hədli standart şəkildə yazılışın x kvadratın əmsalı 0 olar. Birinci biz deməli uşaqlar bu mürtəzəni vurub aşmalıyıq. X kubu üstəcəlinsin ax kvadratı çıxılsın 2x kvadratı çıxılsın 2ax üstəcəlinsin 5x 5x üstəcəlinsin 5ay. Burada deyir ki, burada A'nın yerine hansını koysa x kvadratı 0 olur. X kvadratın 0 olması için buradaki əmsal neçədir? Mənfi 2. Bura mən hansı ədəd yazsa mənfi 2 ilə toplayan da 0'a beraber olsun. Elbette ki, əks ədədlərin cəmi 0'a beraber olduğuna göre mən A'nın yerine müsbət 2'ni yaza bilərim. Düzgün variantımız 13'də B variantıdır. 14-cü sualımızda eyni qayda ilə uşaqlar eyni qaydadır. Yenə də indi də deyir ki, qoy yazın bunu da 14. X kubu çıxılsın 2x kvadrat üstəcəl 5x. X çıxılsın a. Çox hədsin standart şəklində yazılışında x kubunun əmsalı 0 olar. Yenə bunu uşaqlar sadələşdirmək lazımdır. Vurub açırıq. X üstü vuran üstler toplanır 4 çıxılsın ax kubu çıxılsın 2x kubu üstü gəlinsin mənfi 2-ni mənfi a-ya vuran da üstü gəlinsin 2x kvadratı a sonra üstü gəlinsin 5-i vurub açanda 5x kvadratı çıxılsın 5ax 5ax. İndi bizə deyir ki, x kubun əmsalı 0 olsun. Burada x kubunun əmsalını verib neçə? Mənfi 2. Deməli, bura mən hansı qiyməti qoysam ki, mənfi 2 ilə cəmi 0 olsun. Deyərsiniz ki, mənfi 2 qoyum. Mənfi 2. Bax, niyə mənfi 2 qoyuram? Çünki mənfi 2 ilə mənfi 2 müsbətə çevirir. Bunda cəmi 0-a bərabər. Müsbət 2 qoysam ancaq burada mənfi olduğuna görə belə alınmasıdır da mənfi 2x kubu. Mənfi 2 ilə də müsbət mənfi 2 sıfıra bərabər olmaz. Ona görə mən mənfi 2 qoyuram ki, burada mənfi mənfi müsbət olsun. Mənfi mənfi müsbət olsun və bizim cəmimiz sıfıra çevrilsin. Düzgün variantımız C variantıdır. Növbəti sualımız 15-ci sualdır. 15. 5x vurulsun x üstəcəl y üstəcəl z çıxılsın 5y x çıxılsın y çıxılsın z çıxılsın 5z x üstəcəl y çıxılsın z. İfadəsini sadələşdirin. İfadəni sadələşdirmək üçün biz bilirik ki, birinci vurub aşmaq lazımdır. Vurub açarsan sadəcə işarələrinə diqqət yetirsəniz, cavabınızı düzgün alarsınız. 5x vuranda 5x kvadratı üstəcəlinsin 5xy üstəcəlinsin 5x z. Aha, çıxılsın. Mənfiyə görə vurub açırıq.
Mənfi 5-i vuranda mənfi 5 x y mənfi 5 y mənfi y vuranda üstə cəlb 5 y kvadratı mənfi 5 y mənfi z vuranda üstə cəlb 5 y z. Çeşdik bu tərəfini uşaqlar. Mənfi 5 x z mənfini vuranda mənfi 5 y z mənfi 5 z mənfi z vuranda üstə cəlb 5 z-in kvadratına. İndi baxırıq uşaqlar, burada oxşar hədlərimiz varmı? Oxşar hədlər varsa 5x y ilə 5x y cətdir. 5x z ilə 5x z əks ədədlərin cəmi 0-a bərabərdir. Sonra 5 y z ilə 5 y z yenə islah oldu. Bizə qaldı nə? 5x kvadratı üstə cəlsin 5 y kvadratı üstə cəlsin 5 z-in kvadratına. Buradan 5 hamısının yanında olduğunu 5-i ortaq vuruq çıxardıram. X kvadratı üstə cəl y kvadratı üstə cəlsin z-in kvadratına. Düzgün variantımız x kvadratı A variantıdır. 16 da eyni qayda ilə uşaqlar. Növbəti sualımız 17-ci sualdır. 4 B üstü 4 üstə cəl 4 A üstü 4 çıxılsın. Mənfi 2 B kvadrat üstü 2 çıxılsın. A B-nin kvadratı. Çox hədlisi ilə bir hədlisini deyil, qüvvətləri hasiyyəni tapın. Deməli, bir hədlini də bura yazdım. Mənfi 2 A-nın kvadratı üstü 3 üstü 3. Belədir. İndi biz birinci bu çox hədlinin qüvvətini tapasıyıq. Çox hədlinin qüvvətində biz bilirik ki, çox hədlinin qüvvəti üstü böyük olandır. Aha, qüvvət çox hədlisi. Bunun üstləri 4-dür, 4-dür. Bu da 4 alınır. Deməli, bu çox hədlinin qüvvəti 4-də bərabərdir. Bir hədlisin qüvvətini tapın deyir. 3-3-ə vurdum, 9. 9-da 2-yə vurdum, 18. Bu da oldu, 18. Baxın, A-nın üstü 2, 3-3-ə vurdum, 9, 9-2, 18. Bunun üçün de oldu 4. Nəyini tapın deyə, hasilini. 18 vurulsun 4, 32, 4 dənə 1, 4, 72. Düzgün variantımız B variantıdır. 18-də eyni qayda ilə uşaqlar. 19-cu suala baxaq. B parametrinin hansı qiymətində? B parametrinin hansı qiymətində? Bx üstü 4 üstə cəlsin 6x kvadratı çıxılsın 1. Çıxılsın 1. Üstə cəlinsin 3x üstü 4 çıxılsın 2x'in kubu, çıxılsın 2, çıxılsın 1'ə. Çox hədlisin qüvvəti 3 olar deyil. Çox hədlisin qüvvətinin 3 olması üçün, deməli biz birinci bunu açmalıyıq. Aha, bu mürtəzəni açmalıyıq və açmasanı da eləyə bilərik. Necə edərik? Baxın, burada biz bilirik ki, qüvvət neçəyə bərabər? Üstü böyük olana. Burada hal-hazırda bu çox hədlinin qüvvəti neçədir? 4-dür. Ancaq deyir ki, 3 olsun. 3 olması üçün deməli, bu qüvvəti 4 olan dəyişənin qarşısındakı əmsal yox olmalıdır ki, dəyişən olmasın. Onda deməli, bunun yox olması üçün B-nin qarşısına biz mənfi 3 yazarıq. Niyə? Çünki mənfi 3 ilə müsbət 3-ü toplayanda 0-a bərabər olar, bunlar da qalmazlar. Bizə qalar x kubu. Düzgün variantımız mənfi 3. 19-da mənfi 3 Y variantındadır. 20-ci sualımıza baxaq uşaqlar. O da eynən elədi. Yenə yazdım. İşarə fərqi var biraz. İşarə fərqi olduğuna görə yazdım bunu. Deyir ki 2X üstü 4 2X kubudur. 2X kubu çıxılsın. 3x kvadratına üstə gəlinsin 1 mürtəzəni bağlayıb bx üstü 4 düşmədi deyirsən şurada bağışlayın
bx üstü 4 üstte cihansın 4x kubu üstte cihansın 2x kvadratı çıxılsın 1'e. Baxaq düz çöçürdük uşaqlar. 2x üstü 4 düz yazmışdıq birinci. 2x üstü 4 çıxılsın 3x kvadrat üstte cihansın 1 çıxılsın bx üstü 4 üstte cihansın 4x üstü 3 üstte cihansın 2x kvadratı çıxılsın 1. Aha düz çöçürdük misalı. İndi burada deyir ki çox hədlisinin qüvvəti 3 olar. Yenə demək qüvvətin 3 olması üçün bu 4-lər yox olmalıdırlar. Burada x-in qarşısında neçədir? 2-dir. Burada b-nin qarşısındakı ədəd neçə olmalıdır ki, 2-dən 2 çıxanda yox olsun? Əlbəttə ki, b-nin qarşısındakı ədəd də 2 olmalıdır. Düzgün variantımız D variantı. 21-ci suala bax. Yazın əmsalların hansı yerini tapın. 21-ci sualda əmsallarının hansını? Əmsal nədir? Əmsal dəyişənlərin qarşısında duran ədəddir. Çox hədlinin əmsalını tapmaq üçün dəyişənlərin yerinə 1 qoyub çox hədlidə əmsalı tapırıq. Aha, bunu yəni daha sadə də edə bilərik. Qayda ilə etmək istəmirsinizsə uşaqlar daha sadə formada da həll edə bilərsiniz. X kubu çıxılsın 4x'in kvadratına üstte gəlinsin 6x çıxılsın 1 çıxılsın 3x kubu çıxılsın 8x kvadratı çıxılsın 2x. Burada əmsallar birinci mörtəzənin açılması lazımdır uşaqlar. 4x kvadrat üstəcəl 6x çıxılsın 1. Burada mənfiyə görə mörtəzəni açırıq. 3x kubu. Burada mənfidir müsbətə çevrildi. 8x kvadrat mənfidir müsbətə çevrildi 2x-ə. 2x kubu, 2x kubu. Mənfi x kubu. Biri mənfi, biri müsbət. 4x kvadrat, 8x kvadratı. 4x kvadratı. Sonra 6x, 2x, üstəcə 8x, çıxılsın 1. Bunun əmsalına baxırıq. Burada əmsal neçədir? Mənfi 1. Əmsallarının, yazılışında əmsallarının hasilini tapın deyir. Aha, əmsallarını tapırıq. Bunun əmsalı 1. Bunun əmsalı 4. Bunun da əmsalı 8. Əmsal nədir? Dəyişən qarşısına duran ədəddir. Bunun da əmsalı 1-dir. Vuranda 2 mənfini vurana müsbətə çevrildi. 4-ü 8-ə vurdum. 32. Düzgün variantımız C variantıdır. 22-də eyni qayda ilə uşaqlar yeni mörtəzəni açıb dəyişənin qarşısındakı ədədləri tapırsınız. Bu da olur bizim əmsalımız. 23-cü suala baxırıq. 23-cü sualımız belədir. A deməli, A və B parametrlərin hansı qiymətində, A və B parametrlərin hansı qiymətlərində 23. X kubu, üstə cihansın, AX kvadratı, üstə cihansın, 2X, üstə cihansın, 1. X kvadratı çıxılsın, 1. Çox hədisində standart şəklində X kubu və X kvadratı. Əmsalları deyil, sıfır olar. Deməli, birinci bizə x kubu, sonra da x kvadratı, əmsalları sıfır olar. Birinci biz mörtəzələri vurub, aşməliyə uşaqlar. Aha, x və x kubuna vuranda x kvadratın x üstü 5. Vuranda b, x üstü 3. Yenə vurub açırıq. A, x kubu çıxılsın, a, b, x kvadratı. Üstə gəlinsin, 2x kubu çıxılsın, 2xb. Biri vurub açıq indi, üstə gəl, 1x kvadratı çıxılsın b-yə. İndi bunu sadələşdirək. Baxaq görək burada, nə sıfıra bərabər olsun deyir. X kubu və x kvadratı. Bax, sıfıra bərabər olması üçün uşaqlar, bu x kublarının qarşısındakı ədədlərin cəmini sıfıra bərabər etməliyik.
x kublarının karşısındaki ədədlərin cəmini sıfıra bərabər etməliyik. Burada 4 idi. Aha. X kubu hardadır? Bir burdu, bir de burdu. Deməli, mənfi 1. Üstə cəhətdə x kubun qarşısı neçədir? 2-dir. Bərabər 0. Mənfi b də bərabərdir mənfi 2-yə. B də bərabərdir müsbət 2-yə. Sonra indi deyir ki bizə, deməli hansı qiymətində? B-nin 2 qiymətində. X kvadrat. X kvadratlar hardadır? A, B, X kvadratı. Sonra burada 1X kvadratı. İndi yazırıq. A, B. Baxın, A, B. Üstə gəlinsin. 1. Çünki X kvadratın qarşısında əmsalın içəridir 1. Bərabər 0. Tanış olar, burada A-nı yazıram. B-ni yeni nə yazıram? 2. 2A üstə gəl 1 bərabər 0-a. 2A. Təli kimi həll edirəm. Bərabərdir. Mənfi. Deməli, mənfi AB idi burada. Mənfi AB idi. Ona görə mənfi olur bizim işarəmizdə. Mənfi 2A, mənfi 1. A da bərabərdir. 0 tam 10-da 5-ə. Deməli, A 0 10-da 5. B isə 2. A 0 10-da 5, B isə 2. Düzgün variant D variantıdır. 24-də eyni qayda ilə uşaqlar. 25-ci suala baxaq. Çox hədli standart şəkillər gətirin. X kvadratı üstə gəlinsin 2, üstə gəlinsin 1. X kvadratı çıxılsın 2, üstə gəlinsin 1. X kvadratı çıxılsın 1. Çox hədli deyil standart şəkildə göstərin. Baxın uşaqlar, burada x kvadratı ilə x kvadratı plus x plus 1 ilə burada x kvadratı minus 1-i. Biraz da sadələşdirə bilərəm. Bunu yazaram nə? X çıxılsın 1, müxtəsər vurma düsturu kimi. X üstə gəlinsin 1. Onda bu x minus 1. X kvadrat üstə gəlsin, x üstə gəl 1 nəyə bərabərdir? X kubu minus 1-in kubuna. Müxtəsər vurma düsturuna. Bu ilə də bunu eyniləşdirərim. Vurulsun, x kvadrat minus x üstə gəlsin 1. Bu da bu. Nəyə bərabərdir? X kubu üstə gəlsin 1-in kubu. Üstə gəlsin 1-in kubuna. Bu da bərabər, kublan cəmat çəkinə görə də uzunlaşmıram. X üstü 6 çıxılsın 1-ə. Düzgün variantımız D variantıdır. Baxın, X üstü 6 çıxılsın 1. 26-cı sualımızda eyni qayda ilə uşaqlar. Orada da B kvadratı çıxılsın 4-ü. B çıxılsın 2, B üstə gəlsin 2 kimi göstəririk. Sonra yenə kublara görə açırıq. İstəyirsiniz, açaq bunu da. Belədir, 25-ci, 26-cı sual uşaqlar. 26-cı sualımızda B kvadratı çıxılsın 4, B kvadratı üstə gəl 2, B üstə gəl 4, B kvadratı çıxılsın 2, B üstə gəl 4. Çox hədsini standart şəkildə göstərim. Yenə göstərək uşaqlar. Burada ilk B çıxılsın bunu. Baxın, B çıxılsın 2, B üstə gəlsin 2. Göstərim, bəli. İndi bu mürtəzələrdə olduğu kimi yazın. Baxın, görün, başa düşmürsünüz mü? Üstə gəl 4. Burada da B kvadrat çıxılsın 2, B üstə gəl 4. Buradan, baxın, yenə kubların açılışıdır. Burada B çıxılsın 2. B kubu çıxılsın 2-nin kubu. Aha, vurulsun. B üstə gəl 2 də bunu ilə B kubu çıxılsın. Yox, bu dəfə üstə gəlmə. 2-nin kubu. Aha, bu da nə edir? B üstü. Aha, bax, B üstü 6 çıxılsın, 2 üstü 3 neçə eləyir? 8,
8'i 8'e vuranda 64. B üstü 6 çıxılsın 64'e. Düzgün variantımız Y variantıdır. Sonra uşaqlar növbəti sualımıza baxaq. Belə, yəni buradan baxmalı sualdır. Deyir ki, bu ifadə bir hansılardan deyir, ifadənin hansılar çox hədlidir. Baxın birincisinə. Çox hədlimir. Çox hədli olanları göstərin deyir. Çox hədli olması üçün uşaqlar məxrəcdə dəyişən olmamalıdır. Məxrəcdə dəyişən olmamalıdır. Deyil. Burada çox hədli var, dəyişən var. Ona görə buna çox hədli deyə bilmərik. Amma ikincisinə baxın. İkidə bir olmaz, sizi çaşdırmasın. Bu əmsaldır. Dörddə bir. Bu da əmsaldır. Çox hədlidir. Bura baxın, bu da çox hədlidir. Üçdə bir, altıda bir, dörddə bir əmsaldır. Beşinci, dördüncüsünə baxın. Dördüncüsündə məxrəcdə yenə 4B var. Bu çox hədli deyil. Aha, beşincisi də çox hədlidir. 2, 3, 2, 3, 5 bunlar çox hədlərdir. Sonra növbəti sualımız 28-ci sualdır. 28-ci sualda deyir ki, aha, çox hədlisinin deyir, dərəcəsi ilə, yəni 28-ci sualını özünü köçürüm uşaqlar, 28, 2x kubu üstə cəhəsinin 3-ün kvadratı vurulsun, 3x kvadratı üstə cəhəsinin 1-in kubu. Çox hədlisinin sərbəst həddini tapın. 28-ci sualı deyir, çox hədlisinin sərbəst həddini tapın. Burada sərbəst hədd neçədir? 3. 3-ün kvadratı nəyidir? 9. Burada sərbəst hədd neçədir? 1. 1-in kubu nəyidir? 1. 9-u da 1-ə vurdum. 9. Düzgün variant B variantıdır. Aha, 29-da eyni qayda, çox hədli şəkildə yox. 29-da deyir ki, çox hədli şəkildə göstərir. Buna uyğun eləmişik uşaqlar, mötəziləri vurub açırıq, mənfiyə görə sonra çox hədli kimi göstərəcəksiniz. Yəni sadələşdirəsiniz. 31-ci suala baxaq. 31-ci sualımız belədir. Elə M elə deyir bir hədlidir ki, baxın, elə M çox hədlisini tapın ki, 31. Hı-hı. 31. Aha, M üstə gəlinsin, 3x kvadratı çıxılsın, 5x, y, üstə gəlinsin, 1. Bərabərdir. 2x kvadratı üstə gəlinsin, 6x, y, çıxılsın, 2y-in kvadratına. Deyir ki, burada eyniliyə çevrilsin. Eyniliyə çevrilmək üçün biz bilirik ki, eynilik nədir? Bərabərliyin sağ və sol tərəfindəki cavabları eyni olsun. Baxın, burada. Sağ tərəfdə 2x kvadratıdır. Burada x kvadratıdır. Burada hansı ədəd yazsam ki, 3x kvadratından çıxanda 2x kvadratı qalar. Deməli, bura yazıram mənfi x kvadratı. Aha. Sonra burada mənfi 5xy-dir. Burada isə 6xy-dir. Bura deməli, nə yazsam 6xy olar? 11xy. Aha, 11xy. Sonra indi burada 1 var uşaqlar. Burada 2y kvadratı var. Deməli, buradan çıxmalıyam 2y-in kvadratını. Sonra bir də mənfi 1 yazmalıyam ki, bu tərəfdə o yoxdur da, bunlar ikisinin cəmi 0-a bərabər olsun. Bərabərdir bu ifadəyə. İndi bizə deyir ki, yerinə yazın. Yerinə yazıb qoyuram. Bax, burada M-in yerinə bu ifadəni yazdıq. M-in yerinə bu ifadəni yazdıqda birbaşa yazıram uşaqlar. Üstə cəlmə qoyub, mürtəzə için olduğu için yazıram 3x kvadratı, çıxılsın 5x, y, üstə cəl 1. Hesablayım görüm, eynilikdir mi? X kvadratı, bu da 3x kvadratı, 2x kvadratı qaldı. 11xy, 5xy, üstə cəl 6xy qaldı. Sonra burada mənfi 2y kvadratına oxşar yoxdur. Mənfi 1 ilə də müsbət bir islah oldu, qalmadı. Bərabərliyin sağ tərəfində də eyni ifadə idi. 6xy çıxılsın 2y-in kvadratına. Aha, deməli, bizdə M-in yerini axtardığımız ədəd neçə oldu? Mənfi x kvadratı bu oldu bütün. Mənfi x kvadratı, üstə cəhəsin 11xy, çıxılsın 2y kvadratı, çıxılsın 1.
Çünki bu M-in yerini aldığımız qiymət buydu. Təkrar edin, bunu hardan aldıq? Bax, burada 3x kvadratı var. Burada 2x kvadratı var. Burada mən M-in yerini alma yazmalıyam ki, 3 ilə həmən ədəd toplayın, 2x kvadrat qalsın. Əlbəttə ki, mənfi x kvadratı. Bax, burada 6x-dir, burada 5x-dir. Nə yazmalıyam ki, həmən ədəddən 5-i çıxanda 6 qalsın, 11. Burada 1 var, burada isə yoxdur. 1-in yerinə nə bura nə yazmalıyam ki, 1 ilə toplayın 0 olsun. Əlbəttə ki, mənfi 1. Bu da 31-ci sualımız idi. 32-ci sualımız da eyni qayda ilədir. 33-cü suala baxaq. 33-cü sualımız belədir. M1 hədlisinin dərəcəsi 19. M2 bir hədlinin dərəcəsi 5. M1 çıxılsın. M2 çox hədlisinin dərəcəsi neçədir? M1-ci 1-dir ki 19, M2-ci də 5. Bunlar ayrı-ayrı çox hədlilər, bir hədlilərdir. Bir hədlilərdə deməli İkisi birlikdə çox həddi əmələ gətirdi, amma bilirik ki, çox həddinin dərəcəsi hansı bir həddinin dərəcəsi böyükdürsə ona bərabərdir.